Yuxusuzluq bəşəri problemə çevrilir. Yatmadan öncə nə etməliyik ki, tez və rahat yuxuya gedək? Sualı mütəxəssislər cavablayır. İlkin olaraq mütəxəssislər yataqda oturub telefonda hər hansısa iş görməyi məsləhət görmür. Yatmağa gedəndə beyninizi yuxuya kökləməli və çarpayının sadəcə yatmaq üçün olduğuna vərdiş etməli. Səhər gec oyanmaq yaxud günorta bir neçə saat yatmaq da gecə yuxusuzluğunun səbəblərindəndir deyə alimlər bildirir. Onlar gün ərzində yarım saatdan çox yatmamağı məsləhət görür. Ekspertlər bildirir ki, yatmadan yarım saat əvvəl mənfi emosiyalar yaradacaq informasiyalardan, sosial şəbəkə və televizorlardan uzaq olub, rahat bir yerdə əyləşib sakit, həzin musiqi dinləsəniz, yuxuya getməyiniz daha asan olacaq. Qidanı yatmazdan 2 saat əvvəl qəbul etməməlisiniz. Yerinizə girmədən öncə yemək yedikdə bədən həzin prosesinə köklənir və yuxuya fokuslana bilmir deyə mütəxəssislər bildirir. Gecə saatlarında spirtli içki və qəhvə içməkdə yuxuya getməyinizə mani olur. Bu içkiləri yuxudan ən az 4-5 saat əvvəl içmək məsləhət görülür. Rahat yuxu üçün gözlərinizi yumub, özünüzə yuxuya get desəniz və nəfəs ritminizi musiqi kimi dinləsəniz, tez bir zamanda yatacaqsınız deyə ekspertlər bildirir.